Birinci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərdən biri olan Məhəbbət Mustafaev Tərtər rayonunda dəfn olub. Şəhidlə vida mərasimi Tərtər şəhərindəki Şəhidlər abidə kompleksində keçirilib. Mərasimdə şəhidin ailə üzvləri, yaxınları, Tərtər və Kəlbəcər rayon icra hakimiyyətlərinin hüquq mühafizə orqanlarının rəhbərləri və əməkdaşları, qazilər, şəhid ailələri, ictimai təmin edənlər iştirak ediblər. Cənazə namazı qılınaraq şəhidlərimizin ruhuna dualar oxunub. Sonra şəhid nəşi Seyidməli kənd məzarlığında yaylı mataşı altında torpağa tapşırılır. Verşovov oğlum oğlu, İxtis hərbəzdığı oğlu, birinin tapılır, için düşəblər. Biri birisi tapılıb, bu birisi də inşallah indi tapılar. Allah cəmi şahidlarımıza rəhmət eləsin. Vatanımızı qoruyurlar, torpağımızı alıblar. Qeydədəki Məhəbbət Mustafaev 1974-cü ildə Kəlbəcər rayonunun İstisu qəsəbəsində anadan olub. 1-ci Qarabağ müharibəsində Kəlbəcər uğrunda gedən döyüşlərdə iştirak edib. 1993-cü il martın 27-sində Kəlbəcər rayon Bağırsaq kəndində itkin düşmüş hesab olunurdu. Onun nəşinin qalıqları Bağırsaq kəndi ərazisində aşkar edilib. 31 il əvvəl itkin düşmüş hesab edilən və şəxsiyyəti dəqiqləşdirilmiş mülki şəhid Səfərov Cahangir Səfəralı oğluunun nəşrin qalıqları isə Ağdam rayonunda dəfn olunub. Qozanlı qəsəbəsindəki Şəhidlər xiyabanında keçirilən vidan mərasimində rayon sakinləri, rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının rəhbərləri və əməkdaşları, ictimai nümayəndələr iştirak ediblər. Vidan mərasimindən sonra Cahangir Səfərovun nəşi Yaylım atəşi altında torpağa tapşırılıb. Qeydədəki Səfərov Cahangir Səfəralı oğlu 1942-ci ildə Ağdam rayonunun Yusifcanlı kəndində anadan olub. 1993-cü il iyunun 12-sində Ermənistan silahlı bölmələri tərəfindən Yusifcanlı kəndinin Birinci dəfə işğalı zamanı itkin düşüb. Onun näşinin qalıqları Xankəndi şəhəri ərazisində aşkar edilib. 1-ci Qarabağ müharibəsində yaralanaraq itkin düşən, 31 ildən sonra kimliyi müəyyən edilən şəhidlərimizdən biri də Şahid Sabiroğlu Məmmədovdur. Şəhidlə ailəsinin yaşadığı Şəki rayonunun Orta Zeyid kəndində vida mərasimi keçirilib. 31 ildir övlad yolu gözləyən, oğlunu axtararkən daha 4 əzizini şəhid verən Kətayım ananın intizarına son verilib. Vida mərasimində rayon rəhbərliyi, kənd sakinləri, hərbiçilər, ictimai təmsilçilər iştirak ediblər. Şəhid Şahid Məmmədov Orta Zeyid Kənd qəbrxanlığında dəfn olunub. Üç rəngli Azərbaycan bayrağı şəhidin qardaşı Arif Məmmədova təqdim edilib. Yaylı mətəşi açılıb. Qeyd edək ki, şahid Sabiroğlu Məmmədov 1974-cü ildə Şəkinin Orta Zəizid kəndində anadan olub. Ailədə 5 uşaq olublar. O ailənin 4-cü övladıdır.